vətən hərbi könüllərdə fəxarət yeridir. Bir hünər meydanı mərdlik və cəsarət yeridir. Hələ çox qəflətə düşmüş neçə dil susturacaq, neçə qansızlara sözsüz yenə qan qusturacaq. Boğacaqdır gözü dönmüş yağının hikkəsini, verəcəkdir Turanın şanlı zəfər müjdəsini. Fayda verməz bizə yersiz danışıqlar masası, vacib olmuş ki alınsın daha xalqın qisası. Misli yoxdur ki bu dünyada o müthiş səfərin, qaynayır şah damarında intiqam hər nəfərin. Yolun azmış qarı düşmən canını ot saracaq, Ulu Türkün qəzəbindən səni kim qurtaracaq? Ucalar cəbhədə tək bir səsi düşmən xar olar, Titriyər cəng yeri dağlarda qopar fırtınalar. Əcəlindən kam alıb haq yolunda qurda dönər, Əgər uğrunda ölən varsa vətən yurda dönər. Sinəsindən yaralanmış batı balqana gəlib, Yurt salıb min-min ürəkdə mərd mərdanə gəlib. Şəhid olmaq üçün atılmış ölümün pəncəsinə, Düzülüb cümlə mələklər qapanıb səcdəsinə. Dönüşübdür o mübarək məzarı gül bağına, Sarılıb görnə məhəbbətlə vətən bayrağına. Göy nildər, bulu dağlar analar laylasına, Aman Allah, atalar toy qurub övlad yasına. Zəfər eşqi ilə coşan qəlblərin ünvanı bumu, Səpilib torpağa yarəb neçə qeyrət toxumu. Salam olsun sənə ey könlümün qüruru şəhid, Salam olsun sənə ey gözlərimin nuru şəhid, Salam ey mərdana bağrında yeri dağlı şəhid, Salam ey torpağın övladı şəhid oğlu şəhid.